Salam 7-ci sinif şagirdləri, sizlərlə Seyid Cəfər Pişəvər adına Respublika Humanitar Fənlər Gimnaziyasının biologiya müəllimi Məmmədova Çiçəkdir. Mən bugün sizlərə 7-ci sinif dərsliyindən 2-ci bölmənin 4-cü mövzusunu izah edəcəm. Çiçəkli bitkilərin orqanları, yarpaq. Deməli, yarpaq vegetativ orqanlara aiddir və biz yarpaq haqqında ümumi çiçəkli bitkilərin orqanlarından danışan zaman demişdik ki, çiçəkli bitkilərin orqanları vegetativ və generativ olmaqla iki qrupa bölünür. Vegetativ orqanlara kök, gövdə, yarpaq aiddir və bu orqanlar bitkilərin həyati proseslərində iştirak edir. Həyati proses deyəndə nəyi nəzərdə tutur? Məsələn, qidalanmasında, maddələrin daşınmasında, ondan sonra tənəffüsündə bu kimi proseslərdə iştirak edir. Necə yəni? Məsələn, yarpaq fotosintez nəticəsində üzvü maddələr hazırlayır ki, bu üzvü maddələr yarpaqdan gövdəyə, gövdədən kökə doğru hərəkət edir və oradakı hüceyrələr qidalanır. Daha sonra kökdən su və mineral maddələr sorulur, ötürülür gövdəyə, yarpağa. Deməli, bunlar bütün həyati proseslərdir, hansı ki, bitki bunlardan istifadə edərək qidalanır, böyüyür və inkişaf edir. Bugün də vegetativ orqanlardan olan yarpaq haqqında danışacağıq. Tez bir dənə yadımıza salaq köklə gövdənin əsas funksiyalarını. Məsələn, kökün əsas funksiyası nə idi? Kökün əsas funksiyası bitkini torpağa bərkitmək və torpaqdan su və mineral maddələri sormaq. Bunlar əsasdır. Əlavə olaraq ola bilər ki, müəyyən maddələrin sintezində iştirak eləsin. Əlavə olaraq məsələn, şəkil dəyişmələri ola bilər ki, ehtiyat qida maddəsi toplasın. Əlavə bir funksiyası bunları deyə bilərik. Gövdənin əsas funksiyası nə idi? Gövdə üzərində yarpağı tumurcuğu saxlayırdı və gövdə yarpaqla kök arasında əlaqə yaradırdı. Yəni yarpaqda əmələ gələn maddələri kökə, kökdə olan maddələri isə yarpağa doğru istiqamətləndirə bilirdi. Bu əsas funksiyası idi. Əlavə funksiyaları məsələn ehtiyat qida maddəsi toplaya bilirdi. Gövdə vasitəsilə çoxalma, vegetativ çoxalmanın bir növüdür. Ondan danışmışdıq ki, məsələn zoğu nəm torpağa bastırsaq, qızılgül zoğlarını yeni bir bitki ala bilirik. Ona görə də bu onun əlavə funksiyasıdır. Amma ən əsas funksiyası üzərində yarpaq və tumurcuq saxlayır. Bir də yarpaqla kök arasında əlaqə yaradır. İndi gəldik yarpağa. Yarpağın da əsas funksiyaları var uşaqlar. Hansılardır bunlar? Yarpaq bitkinin həm tənəffüs etməsində, qazlar mübadiləsi etməsində, həm üzvü maddələrin əmələ gəlməsində əsas rol oynayır. Yəni bu üzvü maddələr fotosintez nəticəsində yarpaqda əmələ gəlir və bunun nəticəsində bitki onunla qidalanır, böyüyür, inkişaf eləyir. Əgər yarpaq olmasa, yəni bitki bir müddətdən sonra quruyar, həmçində suyun buxarlandırılmasında iştirak edir. Yarpaq bitkini həddən artıq qızmaqdan da qoruyur. İndi gəlin açar sözlərə baxaq və qeyd eləyirəm hər dərs ki, açar sözlər əslində bizə istiqamət verir ki, biz bu dərsdə nələri öyrənəcəyik. Deməli, sadə yarpaqlar, mürəkkəb yarpaqlar, yarpaq düzülüşü. Deməli, biz bu haqda daha geniş məlumat alacağıq, öyrənəcəyik bugün ki, sadə yarpaq deyə bir yarpaq var. Nə deməkdir? Mürəkkəb yarpaq nə deməkdir? Yarpaq düzülüşü necə olur? Hətta buna aid məsələ həllərini də mən sizə izah eləyəcəm. İndi mövzumuzla tanış olaq, şəkillərə də baxacağıq. Deməli, ölçüsünə görə ən iri yarpaqlı bitki Amazon çayında yetişən nəhəng su zambağıdır. Diametri 2 metrə qədər olan yarpaqlar 40-50 kiloqrama qədər ağırlığa tab gətirə bilər. Deməli, bizdən soruşsalar ki, ən iri yarpaqlı bitki deyəcək su zambağıdır. Hansı su zambağı? Deməli, Amazon çayında yetişən nəhəng su zambağıdır ki, onun diametri 2 metrə qədər olan yarpaqları vardır. 40-50 kiloqrama qədər ağırlığa tab gətirə bilirlər. Rafia palmasının yarpaqlarının uzunluğu da 25 metrə çatır. Uzunluqları görün nə qədər uzundur. Bataqlıq su gülü bitkisinin yarpaqlarının eni və uzunluğu təqribən 3-4 millimetrdir. Ölçülərinin müxtəlifliyinə baxmayaraq bütün bitkilərin yarpaqları oxşar funksiyanı yerinə yetirir. Yəni uşaqlar, ola bilər ki 3-4 millimetr xırda yarpaq, ola bilər ki 25 metr uzunluğu olan yarpaq, ola bilər ki diametri 2 metrə qədər olan yarpaq olsun, amma ölçüsündən asılı olmayaraq bütün yarpaqlar oxşar funksiya yerinə yetirir. Yəni o bitki üçün üzvü maddə sintez edir,
O bitki üçün suyun buxarlandırılmasında iştirak edir. Ona görə də hər bitkinin də özünə uyğun ölçüdə yarpaqları olur. Ona görə də məsələn su zambağının, hansı ki Amazon çayında yetişən su zambağının diametri 2 metrə qədər olan yarpağı ona xidmət eləyir, onu qidalandırmaq üçündür və yaxud da su gülü bitkisinin yarpaqları xırdadır, 3-4 millimetrə qədərdir, yəni özünə uyğundur. Yarpaq deməli demişdik ki, zoğdan inkişaf edən vegetativ orqandır. Necə yəni zoğdan inkişaf edən vegetativ orqandır? Bir yadımıza salaq, zoğun üzərində nə olurdu? Tumurcuq. Və tumurcuqlarda demişdik ki, vegetativ tumurcuqlar var, generativ tumurcuqlar var. Vegetativ tumurcuqların içərisində zoğ, yarpaq başlanğıcı olur. Deməli, ona görə deyirik ki, yarpaq zoğdan inkişaf edən vegetativ orqandır. Yəni, cümlələri oxuyanda mənalarını əvvəlki mövzularla əlaqələndirərək öyrənsəniz, əzbər yox, başa düşərək öyrənmiş olacaqsınız. Deməli, yarpaq zoğdan inkişaf edən vegetativ orqandır. O bitkidə fotosintez, suyun buxarlanması kimi mühüm funksiyaları yerinə yetirir. Sizcə niyə fotosintez, suyun buxarlanması mühüm funksiyadır? Fotosintezi artıq bildik və bir neçə dərsdir ki, bundan danışırıq artıq. Demişik ki, fotosintez nəticəsində üzvü maddə yaradır bitki və bununla qidalanır. Bəs suyun buxarlanması niyə vacib funksiyadır? Uşaqlar, havalar isti olanda adi özümüzü götürək, bitkini qoyaq bir qırağa. Biz isti olur bizə və biz tərləyirik. Bu bədən temperaturumuzun normallaşmasına, bədənimizdəki o istiliyin xaric olmasına və yaxud da xəstələnən zaman temperaturumuz qalxır və temperaturu salmaq üçün nə deyirlər? Deyirlər ki, biz tərləməliyik, bədənimizdən o istilik ayrılmalıdır. Bitkilər də günəş işığı birbaşa üzərinə düşür yarpaqlara, yarpaqların içərisindəki su qızır və bu su qızıb bitkini də yandıracaq. Ona görə də bitki suyu buxarlandırır. Suyu buxarlandırır və buxarlandırdıqdan sonra torpaqdan axı soyuq su gəlir, su və mineral maddələr və başlayır torpaqdan o su və mineral maddələri sormağa, bitkini soyutmağa. Ona görə də suyun buxarlanması vacib bir prosesdir. Əksər bitkilərin yarpaqları yaşıl rəngli olur. Baxın, əksər dedik. Niyə? Çünki yaşıl olmayan bitki yarpaqlarına da rast gəlirik. Yarpaq aya və saplaqdan təşkil olunmuşdur. Gəlin aya və saplaq nədir? Onlara diqqət eləyək, sonra davam eləyək. Baxın, bu bir yarpağın quruluşudur. Zoğun üzərində yerləşir. Bu bir zoğdur. Zoğun üzərində saplağı, bu saplaq hissəsidir. Bu da onun aya hissəsidir, hansı ki biz yarpaq adlandırırıq. Əslində saplaq və aya birlikdə bu yarpaqdır. Yarpağın hissələrini bizdən soruşsa, deyəcək ki, yarpaq saplaqdan və ayadan təşkil olunmuşdur. Bütün yarpaqlarda saplaq və aya varmı? Xeyr, əksər bitkilərdə. Gəlin davam eləyək. Yarpaq ayası əksər bitkilərdə, yəni aya bu hissə, yazıram bura aya, saplaq vasitəsilə zoğa birləşir. Niyə əksər dedik? Çünki saplağı olmayan yarpaqlar da var. Əvvəlcə saplağın funksiyasına baxaq, sonra saplağı olmayan yarpaqlar haqqında da danışacağıq. Saplağın əsas funksiyası yarpağı işığa çıxarmaq və maddələrin hərəkətini təmin etməkdir. Bunu da izah edeyim uşaqlar. Yarpağı niyə işığa çıxarır? Fotosintez prosesi işıqda gedir. O fotosintez edə bilib özünə üzvü maddə əmələ gətirə bilsin deyə yarpaq işığa çıxarır. Bir də nə dedik? Maddələrin hərəkətini təmin edir. Yəni kökdən sorulmuş su zoğa, zoğdan saplağa, saplaqdan ayaya gedir və fotosintez prosesi yerinə yetirir. Eyni qaydada fotosintez nəticəsində əmələ gələn o üzvü maddə yarpağın ayasından saplağa, saplaqdan zoğa, zoğdan kökə doğru istiqamətləndirir. Deməli, saplaq da maddələrin hərəkətini təmin edir. Amma bəzi bitkilər var ki, bunların yarpağı ayasına saplaq birləşməyib. Yəni aya birbaşa zoğun üzərindədir. Hansı bitkilərdir? Qərənfil, buğda, aloe kimi bəzi bitkilərdə yarpaq saplağı olmur. Hansı bitkilər? Qərənfil, buğda, aloe. Bu bitkilərin yarpaq saplağı olmur. Belə yarpaqlar oturaq yarpaqlar adlanır. Elə bil ki, gövdənin üzərində bunlar əyləşib. Şəkilə diqqət eləyək. Baxın, burada saplaqlı yarpaq və oturaq yarpaq görürsünüz. Elə bil ki, zoğun üzərində bu yarpaq əyləşmişdir. Niyə? Çünki onun nəyi yoxdur? Onun saplağı yoxdur. Hansı bitkilər idi? Qərənfil, buğda, aloe kimi bitkilərdə yarpaq saplağı olmur. Yarpaq ayası uc,
qayda və kənarlarına görə müxtəlif formalarda olur. Baxın, yarpaq ayalarının kənarlarının müxtəlifliyi, aya uclarının müxtəlifliyi, ayanın qayda hissələrinin müxtəlifliyi. Yəni, müxtəlif ola bilər yarpaq ayalarının istər uc hissəsi, baxın, görürsünüz, uc hissəsi, istər ayanın kənarları, bu kənarları, bu uc hissələri də, baxın, burada da müxtəlif uc hissələr ola bilər. Uç bucaq kimi gəlir, dairəvi gəlir və yaxud da qaidə hissələri, baxın, qaidə hissələri, hansı ki, saplığa yaxın olan hissələr müxtəlif formada ola bilərlər. Bu oldu yarpağın ümumi quruluşu. Bir də ümumiləşdirək, yarpaq nədən təşkil olunub? Əksər bitkilərdə yarpaq saplaqdan və ayadan təşkil olunmuşdur. Saplağı olmayan yarpaqlar varmı? Bəli. Belə yarpaqlar necə adlanır? Oturaq yarpaqlar adlanır. Saplağın əsas funksiyası nədir? Saplaq, deməli, yarpaq ayasını gövdəyə birləşdirir, bir də maddələrin hərəkətini təmin edir. İndi gəldik yarpaq damarlanmalarına. Damarları əslində uşaqlar, siz yarpaqlara baxanda içərisində belə xətlər kimi bir hissə görürsünüz. Bu yarpaq damarlarıdır. Damarlar nə üçün var bitkidə? Həm ona möhkəmlik verir, həm maddələrin daşınmasında iştirak edir. Ona görə də damarlar əhəmiyyətlidir yarpaqlar üçün. İndi gəlin tanış olaq. Yarpaq ayası boyunca, aya bildik ki, bu hissədir. Baxın, görürsünüz, burada bu hissələri, baxın, bunlar damarlardır. Görürsünüz, yarpaq ayası boyunca yerləşir. Yarpaq ayası boyunca müxtəlif istiqamətlərdə damarlar müşahidə olunur. Damarlar su və qida maddələrinin daşınmasında iştirak edir. Eyni zamanda dayaq funksiyasını yerinə yetirir. Deməli, nə dedik? Dedik ki, yarpağın damarları, deməli, bitkiyə, yəni bu yarpağa dayaq verir. Həmçinin də maddələrin daşınmasında iştirak edir. Su və yaxud da qida maddələrinin daşınmasında iştirak edir. Bitkilərdə müxtəlif tip damarlar var. Hansılardır? Məsələn, paralel damarlanma. Paralel damarlanma necədir? İri damarlar yarpaq ayasında bir-birinə paralel yerləşir. Yəni, çox asan. Paralel, deməli, damarlar bir-birinə necə yerləşir? Paralel yerləşir. Bitkilərin adını da əzbərləməlisiniz. Çünki dərsinizdə verirsə, deməli, siz bu bitkiləri əzbər bilməlisiniz. İstər fən müsabiqəsində, istər summativlərdə bu suallar sizə veriləcək. Hansı bitkilərdə paralel damarlanma var? Buğda, qamış. Dərslikdə olanı əzbərləyin, kənar, onsuz da sual verilməyəcəksə. Əsas dərslikdə nədir? Odur. Deməli, indi gəlin şəkilə baxaq, paralel damarlanmanın şəklinə. Görürsünüz, bu yarpaq ayasıdır. Yarpaq ayasında böyüdülmüş formada, baxın, damarlar, biraz əyri çəkdim. Görürsünüz necə düzülüb? Bir-birinə paralel şəkildə düzülmüşdülər. Bundan başqa bir də torvari damarlanma var. Baxın, uşaqlar, damarlara tor kimi